Ağdamın Nəmirli kəndi ərazisində mina təmizləmə əməliyyatlarına cəlb olunan qadın mina axtaranların fəaliyyətinin işıqlandırılması məqsədilə media tur təşkil olunub. Jurnalistlər qadın mina axtaranların fəaliyyəti ilə yaxından tanış olub. Bu ərazidə 25 nəfərdən ibarət qadın mina axtaranlar qrupu çalışır. Qadın mina axtaran qrupunun təmizləməsi üçün 17 hektardan çox torpaq sahəsi ayrılıb. Bu ərazilər bölgənin işğaldan azad olan torpaqların ən çox mina və partlamamış hərbi sursatlarla çişləndiyi ərazi hesab olunur. Ağdam rayonunun işğaldan azad olunan Nəmirli kəndində Azərbaycanın ilk mina axtaran qadınları fəaliyyət göstərir. Əraziləri minalardan təmizləyən qadınlar arasında gənc, ailə təhsilli, ailəli və hətta 3-4 uşaq olanlar da var. Onlar mina axtarma prosesində iştirak etmək üçün könüllü olaraq müraciət ediblər. Biz 3 e, ay təlimlərə cəlb olduq. 3 ayda biz e, döyüş sahəsi və mina sahəsində işləyirik. Gün arzında 45 50 metri, 50 kvadrat təmizləmiş ərazi veririk. Çatın da mə və peş şərəfli də. Heç bir vətənpərvər xanım üçün çatın deyil, əslində buralarda xidmət göstərmək. Yerməni istehsal olan piyada əliyinin Pemin Pemin 2, nəqliyyat əliyinin olan minalar də TMT 62 belə minalarla çox rastlaşıram. Hərbiçilərimizin öz qanı ilə canı ilə vuruşub ilk addımlarını atdığı, aldığı, azad etdiyi bu torpaqlarda ikinci fəaliyyəti göstərən ikinci addım Tan şəxslər bizləlik və bu çox qürurverici bir hissdir. Mina təmizləmə işi məsuliyyətli olduğu qədər də təhlükəlidir, amma heç bir ağırbək təhlükəli iş qadınları qorxutmur. Beynəlxalq Qavrasiya Mətbuat Fondunun prezidenti Ümid Mirzəyev qadın minaxtaranlar layihəsi haqqında məlumat verdi. Buça yaxın xanımla biz fəaliyyətə başladıq və mina problemi yeni bir problemdir. Hem de bilirsiniz ki Azerbaycan'ın en ağırlığı, en acılığı. Azerbaycan için bir, bir numara bir, bir problemdir. Arazinin temizlenmesi e, bu növbəti merhalelerinin başlanması için çok önemliydi. Hem başın mekanizmleri istifade olunur, hem itlerden istifade olunur. Həm də deməli əllə təmizləmə prosesi həyata keçirilir. Qeyd olundu ki, həmin qruplar tərəfindən indiyədək 595258 kvadratmetr ərazi minalardan təmizlənib. 8 ədəd tanka lehinə, 12 ədəd piyada lehinə mina və 71 ədəd partlamamış hərbi sursat aşkarlanıb. Səadət Hayazqızı, Aslan Məmmədli, Loğman İsmayilov, Sənan Bəhrəmli, ATV Xəbər, Ağdam.